آدم Sərin halına, xoş hallarına indi İmam Rızanın hərəminin dövrəsindədir. Pəncəri fulatdan yapışıblar, səhnə esnal tələbə hər kimin hərbi gətir. Layıq vəslə tökmən izləyəm İz beyək ləhzin niqahəm bədəyəm خوره زامنه آهو شبه اونا دکت لیم انصار و لباسی لیم روزه تو بوی جنان میده بوی رضا خط اما Təməllüq olmasın, layiq. Üç aydı yox, yox. Bir ay Məhərrəmdən qabaq təşdiq uzarlardır, iki aydı da nökərlik eləyir bu qapıda da təməllüq istəmir. Mənə xatir yox, ərziş veriz axı var. Ey pəsəri səbz qəbayı əli Hər timin bir rəngi olar, bir nişanəsi olar. ای پسر سبز قبای علی در تو بود جود و عطای علی
بدنم گریه کنم رضا می کنم رضا قریب